Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugün mən çox dadlı, ləzzətli, makaronlu, ətli yemək bişirmişəm sobada. Çox asanlıqla hazırlanır. Əgər sizdə çox vaxt itirmədən yemək hazırlamaq istəyirsinizsə, bu reseplə hazırlaya bilərsiniz. İndi keçək yeməyin hazırlanmasına. Əvvəlcə yeməyin sosunu hazırlayıram. Qaba 2 ədəd sındırdığım yumurtanı qoyuram, bunu çırpma teli ilə qarışdırıram. Yumurtanın üstünə biraz duz, qara istiyod, ədva əlavə edirəm, karri. Bu yeməyə xüsusi dad verir. Bunları da qarışdırıram. 1 stəkan süd, eyni ölçüdə 1 stəkan da su əlavə edirəm. Qarışdırıram, sosum artıq hazırdır. Yeməyi pişirəcəyim formaya duru yağ tökürəm. Formanın hər yerini yağlayıram, kənarlarını, hər yerini. Qabın içinə pişirəcəyim makaronları tökürəm. Makaronlar belə, makaronlar daha yaxşı olur. Makaronun üstündən qiymələr qoyuram. Siz toyuq əti ilə də hazırlaya bilərsiniz. Hardasa 100 qram ət çəkən maşından keçirdiyim dana ətidir yağlı. Hazırladığım sosu bura boşaldıram hamısını. Üstünə vəndələnmiş kaşar pendiri səpirəm. Hər yerinə. Üstünü folqa ilə örtürəm. 180 dərəcəlik sobada 35 dəqiqə bişirəcəm. 35 dəqiqədən sonra folqanı çıxardıb bir 10 dəqiqədə üstü açıq vəziyyətdə bişirəcəm. Yeməyim bişdi, hazır oldu. Artıq sobadan çıxartmışam. Görünüş üçün üstünə biraz göy soğan səpirəm. Xırda-xırda doğradığım şüyüddən səpirəm, həm də çox dadlı olur. Yeməyim çox yaxşı bişib. Çox ləzzətli görünür. Makaronlar da yaxşı bişib, əti də yaxşı bişib. Çox ləzzətli olur. Yumşaq. Siz də hazırlayın, çox vaxtınızı aparmayacaq. Videomu izlədikdən sonra bəyən düyməsini basmağı, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.